Filmin məzmunu, yəni qısa desək, elə bir kənd həyatından gəlir. Bunun özəlliyi ondadır ki, həmin kənd adi kəndə oxşamır. Yəni bu kənd obruslardan fərqli olaraq elə bir yerdə, zonada məskunlaşır ki, yəni yerləşir ki, ora müasir hansısa bir televizor deyim, yaxud radio, dalğalar deyim, ora düşmür. Yəni onlar bütün o dünyada kənarda olan, onlardan kənarda olan dünyadan ayrıca yaşayırlar dağlar arasında. Ona görə elə bir kənd haqqında bir sujet gelir ki, orada insanlar öz mistik hansısa inamlarını yəni öz dini var artık orada. Heç bir din oraya gəlmir və öz o birinci o necə deyim ibtidai belə bir mentalitetini saxlayıblar onlar. Və həmin bu filmin yəni janrı mistik faciə kimi gedə bilər. Çünki doğrudan da bu kənddə həm mistik əhvalatlar baş verir və bütün kəndlilər hansı bir pəriyə inanırlar ki, qalada bir pəri var və həmin pəri onların yəni necə deyim, hansı bir tanrı kimi onların nəzər altındadır da onların. Və bütün bu kənd məhz o qanunlarla yaşayır orada. Və filmdə elə bir şey olur ki, həmin orada yaşayan bir insan həmin qanunu pozur və o qanunu pozaraq öz cəzasını alır. Yəni belə götürsək, həmin mövzu elə bir mövzudur ki, biz nə qədər çalışsaq, təbiətin qanunlarını pozsaq, o bizə qarşı yönələcək yenə də. Çünki təbiət necə bilirsiniz, insanlar nə qədər çalışır, pozur, yenə də təbiət iki qat onu qaytarır. Ona görə fikirləşirəm ki, elə bir qanunlar var ki, onu pozmaq lazım deyil. Yəni belə. Film Zaqatalada, Zaqatala rayonunda çəkilib. Çox maraqlı bir yerdir. Həmin Pəri Qala, yəni Pəri Qala haqqında, yəni doğrudan da bu Pəri Qala var Zaqatalada. Səhv eləmirəmsə, 3-cü əsrdən qalan bir qaladır. Həmin bu qala cürbəcür hadisələr, yəni cürbəcür tarixi var bunun. Nə qaladır, haradan yaranıb, belə dəqiq deyil. Müxtəlif versiyalar var, amma konkret versiya yoxdur. Ona görə həmin filmdə biz öz versiyamızı təqdim elədik. Yəni siz çəkdiyiniz yox, həmin qaladır, yoxsa? Bəli, həmin qaladır. Həmin qaladır. Çətinlik bir şey onda idi ki, biz ora çıxa bilmədik. Çətin idi ora çıxmaq, çünki ora heç kəs çıxa bilmir. Elə bir avadanlıq lazımdır ki, vertolyot olsun, nə olsun ora içəri. Hətta içəri girənlər də deyirlər ki, orada bir necə otaq var. Yəni çox qəribə bir özüm nə qədər Pəri Qala haqqında film çəkdim, amma İçəri girməyin həsrətində qaldım da elə bir şey. Doğrudan çox belə qəribə bir yerdir. Və insanlar da çox qəribədir orada. Bizə çox böyük köməkli göstərdi oradakı olan insanlar. Bizə deyirdilər ki, güya çətin olacaq. Çünki filmin özündə həmin o kəndin sakinləri iştirak edib. Və heç bir böyük çətinliklər görmədim. Hətta çox maraqlı bir debüt olub orada, bir neçə kəndli aktyor qismində özünü göstərdilər. Balaca bir oğlan var idi, Ramazan, çox maraqlıdır. Yəni, çox uşaq orada baxmışam və həmin bu uşaqda nesə gördüm. Ola bilsin, indi orada İncəsənət Universiteti olsa, ona maraqlı aktyor çıxardı. Belə. Həmin filmdə, yaradıcı qrupu deyim, İki rejissor var, İlqar Safatlı və mənəm Mikayıl Mikayılov. Ssenaristi İradə Sayya, prodüser Nəriman Məmmədovdur, Leyla xanımdır. Həm də
bu filmdə debütlər olub, aktyorların debütü. Yəni Ruslan İsmailov debüt kimi bu filmdə iştirak edib. Həm də baş rolda, yəni birinci filmdir. Belə, yəni hansı suallar varsa. Sizin təklif kimin nasıl geldi, yoksa özünüz layihəni təqdim edildi, siz de var idiniz? Yok, ben var idim, ben əvvəlcədən var idim. Dediler ki, elə bir nazirlik, Mədəniyyət Nazirliyi elə bir konkurs keçirir və biz ssenaristlə birgə bu sujet, bu ssenari üzərində işləyirdik. Belə bir şey geldi və elə çıxdı ki, Mədəniyyət Nazirliyi elə bunu da qəbul elədi. Niye qabaqda nəsə planlaşdırılmış bir iş var? Var, var. Həm mən özüm, həm teatrda işləyirəm kinoda. Amma kino ilə bağlı bir neçə layihə var. Amma istəmirəm qabaqcadan deyim də. İndi Allah qoysun, indi olacaq, görərsiniz. Amma indi Pəri Qalanın və ayrı filmlərin, ki, hansı Mədəniyyət Nazirliyində bu konkursu keçiblər. Martın 14-ü desin, bilirsiniz, göstərilməlidir bunlar. Benim. Artıq bir neçə ay keçib, Pəri Qala filmi çəkilib, premierası da olub və mən 3 ay ərzində bu ay müddətlərində çox fikirləşmişəm. Ümumiyyətlə, bu filmin mənim prosesimin filmdə çəkilmişəm də, ssenari müəllifiyəm də. Ümumiyyətlə, bu prosesin matrisa sözünü, bunu düşünürdüm. Bir sözlə bu prosesi mənim üçün necə adlandırmaq olar? Mən də neçə vaxt düşünürdüm və qərara gəldim ki, bu məhz dərs sözüdür, dərs. Ekstrapolyasiya eləyəndə bütün prosesi özümə fikirləşirdim ki, əvvəldən axırına, prosesin axırına qədər mən öyrənirdim. Öyrənmək də təbii müəllimlə bağlı olur. Birinci mənim müəllimim Vagif İbrahimoğlu. O həyatda olan müəllimimdir. Yəni, məhz bu filmdəki müəllimlərim də var idi. Nərman Mamedov. Ondan öyrəndiyim məsələlər var idi. Sonra İlqar Safad prosesin başlanğıcından axırına qədər bizimlə oldu və ssenarinin, professional ssenarinin necə yazmaq lazımdır, onu necə müzakirə eləyirdi və çəkiliş zamanında mən oradaydım və baxırdım necə işləyirdi və ondan da öyrəndim. Mənim kollegam Mikhail Mikhailov, ondan öyrəndiyim məsələlər də var idi, o da öyrənirdi, çünki cavandı. Deməmək de mümkün deyil və lazımdır demək Turizm Nazirliyi, Sənət və Turizm, düz dedim? Mədəniyyət və Turizm Nazirliyi. Onlardan mənim verdiyim, demək olar, dərsi onlar qəbul elədilər, müəllimlər, böyüklər kimi qəbul elədilər və şans verdilər, şans verdilər ki, özümü göstərim, yəni imtihan verim onlara, bu da var idi. Hər aspektdən baxanda görürəm ki, bütün bu proses məhz dərs prosesi oldu mənim üçün və təşəkkürlərimi bildirmək istəyirəm bütün müəllimlərimə və öz kollegalarıma bu dərslərdən yəni, imtina eləməsinlər. Çoxlu-çoxlu belə dərslər olsun ki, biz öyrənə-öyrənə böyüyürük. Necə, sınaqlar olmasaydı, biz nə mənəvi olaraq, nə əqli cəhətdən, nə ruhsal, heç böyüyə bilməzdik. Və Agni Yoga'da bir söz var ki, Rusçada, Azərbaycan dilində tərcümə eləyirəm, biz sınaqlarla böyüyürük. Bizə sınaq verir. Sınaq olmasa biz qalıb hələ su kimi, göl kimi, yox, göl yox, bataqlıq kimi qalarıq, heç bir inkişaf olmaz. Təşəkkür edirəm. Biraz pis danışdım, amma...